تنزاور خاطرت این محصر زچی رژیم شاهنشاهی دیدی من ایلشمشتیم مغازادا بی دانه سرهنج وارد اولدو خانمو اینان خانم تقریبا مسن دیدی اما özün düzeltmişti موده سالمشتی بی وارد اولدولار dedi bir seri kitaplardan verme. Ben bir seri bağladım. O zaman da ucuzdu. Biri 4 tümen, 5 tümen idi. Oldu hamısı 30 tümen. 30 tümen koydum ben o camaçının üstüne. Bu çıkarttı 1000 tümen koydu ona. Ne getirdim? Dedi ne? Biz gerek bir cebe ne oğul getireydik. Vəli bilmədik səni bu asanlıqda görəcəyik, elə sən bunu bir noğul hesab eləcəksən, biləxərə. Ondan sonra bu sərhəngi dedi, Cənab-ı Kərimi, bizim bu xanıma bir söz deyilən. Dedim, Cənab-ı Sərhəngi, o olan işdir. Dedi, mən xahiş edirəm, dedim, o olan işdir, qeyri mümkündür. Bu xanım dedi, ay Kərimi, nə mənə desən mənə qəbuldu. Dedim, bə xanım, icazə verin, yazım o, kitapların birinin dalına özünüz okuyasınız o tərəfdə, buyda utanım. Dedim, aneyi yoxdur. Mən yazdım ki, cəzakallah xanım, 80 yaşım var ki, təsir eyləyib eşqün qülubə, özün pir olmasan, özün pir olmasan eşqün cavandır, edirsən gündə ziynət 7 növbə, Xərabə dam kimi səqfün tökülmüş, qalıb bir kirli ləxşət çarı çubə. Bunu sən də qanıbsan, kördü millət, təfavüt yox qoyan heç zişdi xubə. Gərək səndən yatan üç quslu qoysun, cənabət məssiməyid bir də tövbə. O qəd yazdı vəsfindən kərimi, qələm döndü əlində quşdu kubə. Yazdıq bəli, getdi. Sabah yox, bir gün ay məşəri tanırdı. Postxana məmuru vardı, Hüseyn Minnih deyərdilər, pasibanıdı. Bu dedi ki, ustad, bir dənə bəstəm var. Dedim, hardan? Dedi, Urumiyyədən. Dedim, vay, kitablar qeydibdir. Getdi, gördü, yox, iki bəstən oğuldu, bir dənə lohu təqdir ilə, bir təşəkkür ilə yazıblar. Bu da bir kiçik xatirə idi, mən əmr elədilər, onu ərz elədim məsələn.